xalqına zəfərlər, bayramlar, qələbələr yaraşır. Afrinin qələbəsi də damarında Türk qanı daşıyan hər kəsin sevincinə səbəb oldu. Afrinin zəfər sevinci Azərbaycanda, paytaxtda hanlı pazar sayılan Okuklu Holdingdə yüksək təmtaraqla qeyd olundu. Uzun illər Bakıda çalışan iş adamı Yılmaz Okuklu, Türkiyəni sevirsənsə bayrağını al gəl şuarı adı altında zəfər festivalı keçirdi. Hanlı Pazar adlandırılan Okuklu Holdingdə keçirilən möhtəşəm tədbirdə Türkiyə və Azərbaycanın rəsmi iş adamları, media nümayəndələri, məktəblilər və əhali sakinləri iştirak edirdi. Bütün gün vətənpərvər musiqilər və əyləncələrlə davam edən məclisin rəsmi açılışı günün ikinci yarısından sonra baş tutdu. Afrinin zəfərinə həsr olunan festivalın birinci mərhələsində məktəblilərin əsgər düzülüşü ilə festival iştirakçılarını salamlamaları xüsusi vətənpərvər ruh qatdı mərasimə. Daha sonra dəvət olunan sənətçilər milli ruhda musiqi və şeirlər ifa etdilər. Ya Məhəmməd, ya Ali! Bir millət, iki dəvlət olmaqdan dolayı biz bir millət, iki dəvlətiz. Bugünkü tədbir anlamı şu, Türk askeri, kahraman Türk ordusu Afrin'de büyük bir zafer kazandı. Bizim Türkiye Cumhuriyeti Devleti'ne karşı sınır boylarımızda oluşan terör unsurlarını, kurulmak istenen terör devletini bertaraf etmek zorundaydık. Bu konuyla da ilgili Sayın Cumhurbaşkanımız, Başkomutanımız Recep Tayyip Erdoğan bu terör devletinin, terör grubunun bertaraf edilmesini emir verdi ve Yüce Türk Ordusu da bu emri en güzel şekilde ifade etti. Bütün terör gruplarını bertaraf etti ve etkisiz hale getirdi. Ve onun itibariyle biz Azerbaycan halkının gönlünde büyük coşku vardı, büyük arzular vardı. Hatta beraber omuz omuza savaşmak arzuları vardı. Hamdolsun ki Türkiye ordusu fazla bir kayıp vermeden Allah şehitlerimizin ruhunu şad etsin. Yalnız toprak bayrakları bayrak yapan üstündeki kan, toprak eğer uğrunda ölen varsa vatandır diyor geçmişimizdekiler. Onlar ruhları şad olsun. Onlar şu anda Rabbimiz katındalar. Şehitler ölmezler. Onlar diridirler. Biz bunun inancında ve imanında, itikadındayız. Onların ruhları şad olsun. Bugün biz bu zafer dolayısıyla sevinçliyiz. Dünyaya Türk'ün sesini duyurduk. Dünyaya Türk'ün gücünü gösterdik. Ümit ediyorum ki bundan sonra Atlantik ötesinden, batıdan, Orta Doğu'da ortalığı karıştırıp mazlum halkları, mazlum pozisyona düşüren insanlar için bir son bulacaktır bu Türk'ün askerle beraber ve bölgeye barış ve huzur getirecektir Türk askeri Mehmetçik. Festivalın ikinci mərhələsi Azərbaycandan və Türkiyədən təşrif buyuran millət vəkillərinin gəlişi ilə başladı.
Festivalın ikinci mərhələsi Azərbaycan və Türkiyənin rəsmi dövlət himlərinin səsləndirilməsi ilə açıq elan olundu. Ardınca tədbirin təşkilatçısı olan Yılmaz Okuklu vətənpərvər çıxışı ilə mərasimə giriş verdi. Daha sonra Azərbaycan və Türkiyənin millət vəkilləri səhnədə iki dövlət bir millət şüarı səsləndirərək Yılmaz Okuklunun bu vətənpərvərliyini yüksək qiymətləndirərək gündən məmnun qaldıqlarını qeyd etdilər. Allah bütün şəhərimizə rəhmət eləsin. Nəcib Fazıl Turay qısa kürəkdən Akıl olmazların zoru içində Üst üstə sorular soru içində Düşünmü, unutmu, konuşmu, susmu Çox dəyərli Türkiyədən gələn çox dəyərli millət vəkilləri Azərbaycan millət vəkilləri Bu sevgi selini, bu coşkuyu buradan Türkiyəyə ulaşdırmaq üçün bu izni bizə verən Sayın Cumhurbaşqanım İlham Aliyevə Sayın Nərimanov rayonu millət vəkilim Adil Aliyevə Sayın Nərimanov valim Abidin Fərzəliyevə Təşəkkür, minnət və şükran duygularımı buradan ilətiyorum kəndilərinə. Afrində Türk ordusu barışın və huzurun təminatı üçün büyük bir zafər kazanmışdır. Sınır boylarımızda oluşturulmak istənən
terör devletine, terör unsurlarına karşı kat'i bir irade ortaya koyup onları mahvetmiştir. Ve onların içinde öyle kardeşlerimiz var ki onlar oradan bize verdiği hayatımızın sonuna kadar unutmayacağımız çok derin mana taşıyan mesajlar olmuştur. Benim için en çok derin mana taşıyan mesajlardan birisi Kahraman Türk Ordusu'nun cesur bir askeri tarafından biz her sabah canım vatana armağan olsun derken biz şaka yapmıyorduk diye bir hedefe gösterdi, yine de durmadan yürüyeceğime and içerim. Varlık Türk varlığına armağan olsun. Türk varlığına armağan olsun. Ne mutlu, ne mutlu Türk'üm diyene. Türk'üm diyene. Teşekkür ederim. Vatanımız olarak nitelendirmiş olduğumuz Azerbaycan'da sizlerle birlikte olmanın onurunu ve gururunu yaşadığımı ifade ederek sözlerime başlamak istiyorum. Malumlarınız olduğu üzere bundan yaklaşık 2 ay önce Türk Silahlı Kuvvetleri özellikle Afrin'de yaşayan sivil halkın can güvenliğini sağlamak ve özellikle sınır hattımızdaki terör örgütlerini bertaraf edebilmek adına bir operasyon süreci başlattı. 2 aylık bu zaman dilimi içerisinde 18 Mart 2018 tarihinde Türk Silahlı Kuvvetleri dünya kamuoyuna Afrin'den zaferini ilan etti. Ve Türk Silahlı Kuvvetleri bu zaferini ilan ederken merhameti, vicdanı ve insanlığı da dünya kamuoyuyla paylaşmış oldu. İşte biz bugün burada ikinci vatanımız diye nitelendirmiş olduğumuz Otlar Yurdu Can Azerbaycan'da Afrin zaferini kutlama adına hep beraber bir araya gelmiş bulunuyoruz. Bu güzel organizasyonu tertip eden Hukuklu Holding Yönetim Kurulu Başkanı Sayın Yılmaz Hukuklu Beyefendi'ye teşekkür ederek hepinize şükranlarımı arz ediyor, saygılar sunuyorum. Bu külahlı soyuq havada gözəl bir tədbirin keçirilmə mərasimində mən Nərmanov rayonu ictimaiyyəti adından, Nərmanov rayonundan seçilmiş bir millət vəkili kimi seçicilərimiz adından, Azərbaycan gəncliyi adından, Azərbaycan idmançıları adından hər birinizi salamlayıram, hər birinizi burada görməyə çox şadam və sizin hər biriniz Azərbaycanla, Türkiyə ilə qəlbi döyünən insanlar olduğunuzu bilin və hər birinizlə qürur duyuram. Dəyərli qonaqlarımız, bu günləri doğrudan möhtəbər bir gündə iştirak edirik. Bilirsiniz ki, son zamanlar Türk'ün zəfər çalması, son zamanlar Türk'ün bayrağını, Azərbaycanın bayrağını yüksəldən bizim qəhrəman əskərlərimizin fədakarlığı, qəhrəmanlığı dünyada yaşayan bütün türklərin qürur yeridir. Dünyada yaşayan bütün türklər bu günləri Türk əskəriyə qürur duyur. Bu günləri Afrində, sabah Qarabağda inşallah. Bizim bu qələbələrimiz Azərbaycan xalqı üçün, Türk xalqı üçün, dünya türkləri üçün çox vacibdir, çox önəmlidir. Azərbaycan, Türkiyə bir millət, iki dövlətdir. Bunu bizim önderlerimiz qeyd ediblər, önderlerimiz deyiblər. Biz isə əsker olaraq, Azərbaycan vətəndaşı olaraq, Türkiyə sevdalısı kimi hər zaman Türkiyənin, Türk ordusunun yanında olduğunu biz hər zaman tam səmimi, heç kimdən çəkinmədən dilə gətiririk və biz Türk'ün zəfərini hər zaman sevinən bir insanlar kimi, dövlətlər kimi, dövlət kimi qürur duyuruq ki, bu günləri Türk əskəri Afrində böyük qələbə qazanıbdır. Bütün dünyanın inadına baxmayaraq, bütün dünyanın təpkisinə baxmayaraq, Türkiyə qarşı, Türkiyə dövlətinə qarşı təzyiqlərə baxmayaraq, Türk ordusu böyük bir qələbə qazandı, zəfər qazandı. Təbii ki, biz hər birimiz sevindik. Türk ordusunun 20 yanvar günü hərəkətə başlaması, hücuma keçməsi, işğalçılara qarşı, terrorçulara qarşı mübarizəyə başlaması, təbii ki, bu bizim üçün böyük bir siqnal idi. Azərbaycan dövləti üçün, milləti üçün, xalqı üçün biz hesab edirik ki, Türkiyənin ürəyi Azərbaycanla, Azərbaycanın ürəyi Türkiyə ilə döyünür, döyünəcək
ve hesab edirəm ki biz de bir əsker olarak her zaman bu döyünən ürəklərin yanında olacağıq, her zaman qələbələrimizə sevinəcəyik. Bugün Afrin'də, sabah Qarabağda qələbəni qeyd etmək arzusu ilə bütün Türk dünyasına, dünya Türklərinə uğurlar arz edirəm və arz edirəm ki biz her zaman qələbə günlərini bir yerdə qeyd edirik. Sağ olun. Ben Feramuz Üstün Gümüşhane'den geldim. Türkiye milletvekiliyim. Bugün bu buraya davetli olarak geldi bir program için. Bundan önce de Azerbaycan'a defalarca geldim. Çok sık geldim. Bakü'yü, Azerbaycan'ı çok seviyoruz. Kendi vatanımız olarak gördüğümüz için bulduğumuz her fırsatta buradayız. Çok mutlu oluyoruz buraya geldiğimiz zaman. Her geldiğimizde kaçıncı olursa olsun aynı heyecanı hissediyoruz. Aynı duyguları yaşıyoruz. Bugün de bu program için geldik buraya. Yılmaz kardeşimiz Afrin operasyonuyla ilgili Türk askerinin, Türk Silahlı Kuvvetleri'nin zaferiyle sonuçlanan Afrin operasyonun için bir program düzenlediğini, Azerbaycan'daki kardeşlerimizin böyle bir program düzenlediklerini, bizi davet ettiklerini söylediler. Çok mutlu olduk. Çok sevinerek geldik buraya programa. Çünkü bu zafer, Afrin'de başarılan zafer sadece Türkiye Cumhuriyeti'nin değil, aynı zamanda bütün Türk milletindir, Azerbaycan'daki kardeşlerimizindir. İnşallah en kısa zamanda Karabağ'da da aynı zaferi elde edeceğiz. Oradaki teröristleri, oradaki çakalları da temizleyeceğiz. Türk milletinin önündeki bütün çakalları, teröristleri temizleyeceğiz. Afrin'deki zaferi de en kısa zamanda kutlayacağız diye temenni ediyorum. Ve ben buradaki Azerbaycanlı kardeşlerimizin sıcak ilgisine, muhabbetine çok teşekkür ediyorum. Şükranlarımı sunuyorum. Çok sağ olsunlar. İnşallah Türk milleti sürekli zaferler kutlasın. Bütün kötülüklerden, fenalıklardan korusun Allah diyorum. Ben size çok teşekkür ediyorum. Çok sağ olun. Azərbaycan üçün gedərdik, o milli hərəkatlarda iştirak edərdik və xəyalımız nə idi? Deyirdik ki, Xəzərin sahillərində bir gün balıq yeyərik, biz də oturarıq Xəzərin sahillərində. O günü görmək bizə nəsib oldu. İndi dəyərli qardaşım, bizim uşaq millət vəkilimiz buradadır. Mənim Kilistan, Kilis elə Afrinin sərhəddindədir də dünyada tək şəhərdir ki, köşkün yerli əhalidən daha çoxdur. Kilisə də buradan salam olsun qardaşlarımıza. Çünki Kilis o mücadilədə çox önəmli bir dəstəyi var. Az qaldı. Nə dedik Afrinə gedəndə? Al sizin bir gecə gələ biliriz deyə millətin evlatlarıyıq. Dər gələ bilirik dedik. İnşallah ki az qaldı. Biz bu gözəl bayraqlarımızı Ali Baş Komandanımızın başkanlığında bu millətin bütün dəyərli evlatları olaraq torpaqlarımızı işğaldan azad edəcəyik. Və Fərhamız qardaşım, sizin hamınızı Şuşada Cıdır düzündə Yılmaz bəyin qurduğu bu sahnənin birini də orada qurub bərabər zəfərimizi kutlayacaq. Yaşasın Azərbaycanımız! Yaşasın Türkiyəmiz! Afrindəki Məhmətçiyimizə salam olsun! Afrinin yanı sıra digər bugün o bölgələrdə də terrorla mücadiləsi başladı Türkiyənin. Bütün Məhmətçiklərimizə salam olsun! Yanınızdayıq deyirik, hər zaman duamızla da, canınızla da, qardaş bacılarınız olaraq biz yanınızdayıq. Çünki biz nənə xatunun nəvəsiyik, deyirdi ki, evladım anasız yaşaya bilər, vətənsiz yaşaya bilməz. Bizim üçün vətən hər şeyin üstündədir və inşallah biz buradan Qarabağımızdakı əskərimizə də salam olsun, ön cəbhəmizi qoruyan bütün qəhrəmanlarımıza. İnşallah ki böylə gözəl bayramımızla bərabər Şuşada, Xankəndində, Xocalıda görəcək. Allah Azərbaycanımızı, Türkiyəmizi, Türk millətini, Türk dünyasını qorusun. Sağ olun. Bu gün mənim üçün çox sevindirici bir gündür. Bu günləri Afrində Zəfər Festivaldır Azərbaycanımızda. O gün olsun Qarabağımızda o festival davam eləsin. Mən şəxsən bu məclisin təşkilatçısı, bizim dəyərli Yılmaz Okuklu'ya minnettarım ve değerli milletvekillerimizi gördüm bu sıralarda, bizim medya mensuplarını gördüm, halkın nümayetlerini gördüm ve her birinize minnettarım. Teşekkür ederim. Bu gün için siz de yaradırsınız, efirde gösterirsiniz. Siz de sağ olun. Teşekkür ederim. İctimai Birliği'nin sədri Qarabağ Qazisi Feridun Məmmədov. Bugünləri Azərbaycan xalqı, Azərbaycan xalqının nümayəndələri olaraq biz Afrinə
Afrin'deki teröristlere karşı Türkiye devletinin, Türkiye Cumhuriyeti'nin askerleri tarafından, ordusu tarafından aparılan ameliyatların uğurla başa çatmasının zəfər festivalini keçirdik. Ve bugünleri burada gördüğünüz gibi Azerbaycan halkı Türk kardeşlerinden hemrey olduğunu ve Azerbaycan halkının sonuna kadar Türk kardeşliği içerisinde olarak bir millet iki devlet prensiplerine sadık olduğunun bariz numunesini göstermekteyiz. Ve bugün biz sevinirik ki Azerbaycan'da da, Türkiye'de de, bütün Türk dünyasında da Azerbaycan halkında olduğu gibi Afrin'deki zaferin qələbə sevincini yaşamaqdayıq. Bütün xalqlarımız qələbə sevincinin xoşbəxtçiliyini yaşamaqdadır və biz inşallah inanırıq ki bu zaferin, bu festivalın davamı Azərbaycanın işğalda olan torpaqların azad olunmasında, Qarabağ torpaqlarının azad olunmasının uğrunda Azərbaycan əskərlərinin və Məhmətçiklərin birgə əməliyyatı və fəaliyyəti nəticəsində necə ki Afrində Türk xalqının qələbəsinin şahidi olduq, eləcə də Qarabağda Azərbaycan türklərinin, Azərbaycan əskərlərinin qələbəsinin şahidi olayıq və inşallah Azərbaycanın bayraqları Qarabağ torpaqları üzərində, Şuşa şəhəri üzərində işğal olunan bütün rayonlarımızda dalğalanacaq və inşallah bugünə çox qalmamışdır və biz həmin günün də festivalını, qələbəsini həm burada, həm Türkiyədə, həm Türk dövlətlərinin hamısında inşallah böyük təntənə ilə qeyd eləyəcəyik. Biz çox sevinirik. Allah Türk'ü korusun, Allah bütün halklarımızı korusun inşallah. Kardeşlerimiz, yatan Azeri kardeşlerimiz, burada 100. yılını kutladığımız Kedi'de yatan kardeşlerimiz bizim kardeşliğimizi anlatıyor. Biz büyüklerimizin ifade ettiği gibi iki devlet bir milletiz. Ve bunu bütün dünyaya hep birlikte el ele güç birliği içerisinde ortaya koyarak inşallah hayata geçireceğiz. Türk'ün toprağını bu düşmanlardan hep birlikte inşallah temizleyeceğiz. Ruhla, bu ruhla temizleyeceğiz. Çanakkale'deki bu ruhla temizleyeceğiz. Afrin'de bu ruhla biz nasıl bir başarıyı ortaya koyduysak, düşman bizlere, sınırlarımızı tehdit edenlere hak ettiği cevabı nasıl 100 yıl önce 7 düvele karşı Çanakkale'de ortaya koymuşsak, bugün 7 düvele karşı da biz bir ve diri olarak, kardeş olarak bunu inşallah başaracağız. Ben burada bütün şehitlerimizi tekrar rahmetle anıyorum. Allah onlardan razı olsun diyorum. İnşallah bu şehitlerimizin ruhunu şad ettireceğiz ve Türk'ü hep birlikte güçlü kılacağız diyor. Hepinize saygılar sunuyorum. Teşekkür ediyorum. Ehtiyatta olan polkovnik Xətai Baxışov. Düz, mən də Qarabağ veteranı olarkən, həmin də qazisi, mən bu qələbəni öz xalqıma da qismət edirəm, arzu edirəm. Biz də Qarabağda belə qələbə qazanaq və bu bayramları bütün hər küçədə keçirək, hər şəhərlərdə keçirək. Ehtiyatda olan polkovnik Ağayev Hikmət Səttaroğlu. Mən də elə əziz qardaşımın dediyi sözlərə qoşuluram. Bu Afrin, yəni savaşı, Afrinin azad olunması, Türkiyənin, mən gəldim ki, o antiterror əməliyyatlarının aparılması, Türk ordusunun və o antiterror əməliyyatının aparılmasında o PYD, PKK-nın, yəni ki, bütün o, mən gəlim, fəal üzvlərini, onların bazalarının darmadağın olunması, bu Türk xalqının özünün bir növ təhlükəsinin təmin olunmasına bir qarant atılan addımıdır. Baxmayaraq ki, bütün dünyada bu bəzi ölkələr tərəfindən, yəni, yaxşı qarşılanmasa da, amma Türk dövləti bir daha sübut elədi ki, dövrün hər bir zamanda Türk əskəri o öz yerində olan və öz dövləti naminə şəhid olmağa hazır olan və qələbəyə sevinən bir millətdir, bir xalqdır. Və biz də sözsüz ki, onların davamçıları olaraq, Azərbaycanlı olaraq, Azəri türkləri olaraq onların qələbəsinə sevinirik, qoşuluruq. İlk gündən Afrin döyüşləri başlayandan biz cənab polkovniklə bir yerdə keçirilən Azərbaycan bütün tədbirlərə qoşulmuşuq. Hər zaman onları özümüzə yaxın bilərək onlara dəstək olmuşuq və bu gün də onların qələbəsinə biz sevinirik. Belə bir
qələbəni vətənimiz Azərbaycan arzulayırıq. Allah qismət eləsin, necə Afrində Türk bayrağı dalğalandı, Azərbaycanın Qarabağında Azərbaycan Türk bayrağı dalğalansın. Sağ ol. Məhz bugün Afrin qələbəsinə həsr olan tədbirdə də iştirak edirsiniz və fikirləriniz bizim üçün dəyərlidir. Öncəlik mən şunu söyləmək istəyirəm. Biz bugün burada Afrin zaferini kutluyoruz. İnşallah umut ediyoruz ki, yarın da Qarabağ zaferinin festivalini kutlayacağız. İnşallah bu zaferi de aynen milletvekillerimizin dediği gibi bugün Qarabağ toprağında, Şuşa'da ya da daha Qarabağ toprağı içerisinde bulunan köylerde, kasabalarda bu etkinlikler yaparak bunları bir gün kutlayacağız. Buna inanıyoruz. Bugün burada Yılmaz Bey'in hazırlamış olduğu ve siz değerli basın mensuplarının da destek verdiği teşkilat için ben sonsuz bir teşekkür ediyorum. Milletvekillerimizi buradan görmek bizi onur etti, gurur etti. Yani biz Azerbaycan'da yaşayan Türk Cumhuriyeti vatandaşları olarak, ki biz aynı zamanda Azerbaycan Cumhuriyeti'nin de vatandaşlarıyız, hiçbir zaman ayrı olmayacağız. Her zaman biz bir millet olarak devam edeceğiz. İnşallah bundan sonra da böyle tedbirler, böyle organizasyonlar bizim mutlu günlerimize denk gelecektir. İnşallah Qarabağ'da yine bizim olacaktır. Şanlı bayrağımız Qarabağ'da da dalgalanacaktır. Daha sonra milletvekilleri ve festival iştirakçıları Afrin'in zəfəri nasibetiyle qurulmuş ziyafet zalına keçdiler. Sonda Okuklu Holding'in rəhbəri iş adamı Yılmaz Okuklu'ya mükafatlar təqdim olundu. Türkiye Cumhuriyeti'nden təşrif buyurub gəlmiş Fabrasiya Başkanı Sayın Hikmet Eren ve Türkiye Cumhuriyeti Millet Meclisi Milletvekilleri, Azerbaycan Cumhuriyeti Milli Meclisi Milletvekilleri, hepinize hoş geldiniz bugün Afrin Zaferi Festivali'nde. Dikkat dikkat! Azerbaycan Respublikası Global Lean Jutsu MMA Felsefe Akademiyası'nın rehberi Ahmet Ağakişiyev'in teşkilatı tarafından iş adamı olarak Azerbaycan Cumhuriyeti ve Türkiye Cumhuriyeti ilişkilerinin güçlendirilmesinde gösterdiği faaliyete göre teşkilatının fəxri diplomuyla, yani birinci dereceli gold diplomla Sayın Yılmaz Okuklu alkışlarınızla təltif olunur. İş adamı Yılmaz Okuklu'nun vətənpərvər ruhda addımına Ümit Teleradio yayın şirkətdə laqeyd qalmadı. Radyo yayın şirketi idare heyetinin kararıyla Azerbaycan'da Okuklu Holding rehberi Sayın Yılmaz Okuklu, Azerbaycan ve Türkiye Cumhuriyetleri dostluk ilişkilerinin möhkəmləndirilməsində gösterdiği seylere ve vətənpərvərliyinə göre fəxri vətən övladı mükafatına layık görülmüştür. Belə ki, hər zaman vətənə və vətən sevənlərə xidmətdə olan Ümit Teleradio Yayım Şirkətinin İdarə Heyətinin 27 Mart 2018-ci il tarixli qərarı ilə Okuklu Holding'in rəhbəri Yılmaz Okuklu fəxri vətən övladı mükafatına layiq görülmüşdür. Bu fəxri mükafatı mərasimin sonunda Ümit Televiziyasının rəhbəri Rəhman Cəbiyev Yılmaz Okuklu'ya təqdim etdi. Yılmaz bəy mükafata görə təşəkkür edərək Ümit Televiziyasının vətənpərvər ruhda olmasından söz açaraq bildirdi ki, harda bir vətənpərvərlik tədbirləri olursa Ümit Televiziyasını orada görürəm. Qeyd edək ki, müxtəlif tədbirlərdə iş adamı Yılmaz Okuklu'nun vətənpərvər ruhda və Azərbaycan-Türkiyə dostluqlarının möhkəmlənməsi yönündə çox dəyərli fikirləri ilə Ümit Televiziyasının diqqətindən heç bir zaman yayınmayıb. Biz isə Ümit Televiziyası olaraq daha bir arzumuz var. Bu zəfərdən Qarabağa da nəsib olsun. Zəfərin mübarək Türk xalqı. Fərdə Nizami qızı Emin Hüseynov, xüsusi olaraq Ümit Televiziyası üçün.